Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 27A. Bugünkü dərsimizdə biz sizinlə Peyğəmbərimiz üçün edilən salavatın 3-cü hissəsini öyrənəcəyik. Allahumma bərik alə Muhammed və alə əli Muhammed. Ey Allahım, Muhammedə və onun ailəsinə xeyir bərəkət göndər. Allahumma, ey Allahım deməkdir. Bərik, xeyir göndər. Məsələn, Eyd mübarək, yəni bayramınız mübarək deyirik. Yəni bayramınız xeyirlə də olsun deyirik. Və beləliklə bərik, xeyir göndər deməkdir. Alə Muhammed, Muhammed sallallahu aleyhi və səlləmin üzərinə və alə əli Muhammed və onun ailəsinin üzərinə. Bu dərslərin birinci hissəsindəki salli alə kəlməsində də xeyir sözü vardır. Bu o deməkdir ki, biz bəzən Peyğəmbərə hisslərimizi ifadə etmək üçün müxtəlif sözlərdən istifadə edə bilərik. Bərəkə sözünün mənası xeyir və bərəkətin davamlılığı və bu xeyirdə daim yüksəlmədir. Feil olaraq bərəkə Allahdan mükəmməl mükafatlar əldə etməkdir. Ailədə bərəkə isə inkişafı, genişlənməsi və nəsil üzərində davam etmədir. Bərəkə həm Peyğəmbər sallallahu aleyhi və səlləmin ailəsi, həm də onun ardıcılları üçün edilən duadır. Belə ki, əli sözü həm ailə, həm də ardıcıllar deməkdir. Odur ki, dua edək ki, Allah bizi də Peyğəmbərimizin həqiqi davamçılarından, ardıcıllarından etsin. Kəmə bərəkdə alə İbrahim və alə əli İbrahim. Kəmə və ya kə sözü kimi deməkdir. Bərəkdə sən xeyirlər göndər. Bundan öncəki seriyadakı salleytə sözü isə sən salamatlıq göndər deməkdir. Beləcə bərəkdə sən xeyirlər göndər demək olur. Alə İbrahim, İbrahim aleyhissaləmin üzərinə. Və alə əli İbrahim və İbrahimin ailəsinin və onun ardıcıllarının üzərinə. İnnəkə həmidun məcid. Şübhəsiz sən, hər cür tərifə layiqsən, şərəflisən. İnnəkə şübhəsiz sən deməkdir. Həmd, şükür və tərif deməkdir. Həmid, tərifə layiq olan deməkdir. Məcd, şan, şərəf, izzət deməkdir. Məcid, şanı uca, şərəfli deməkdir. İnnəkə həmidun məcid, şübhəsiz sən hər cür tərifə layiqsən, şərəflisən. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm üçün dua edərkən, onun bir məsləhətini də xatırlayaq. O, Quran haqqında belə demişdir. Məndən hətta bir ayə də olsa belə, insanlara çatdırın. Bəs biz bunu anlamadan necə çatdıra bilərik? Odur ki, bu şəkildə etdiyimiz duaların və zikirlərin mənalarını da öyrənməliyik. Bugünlük bu qədər. Növbəti dərslərdə görüşənə dək. Vəssəlamu aleykum.